Yüksək təhsil haqqı bəzilərinin oxumaq arzusunu gözündə qoyur. Bəs çıxış yolu nədir? Tələbə kreditlərinin şərtlərində hansı dəyişikliklərə ehtiyac var? Qızıl qoyub pul götürənlər çoxalıb, eləcə də lombardların toruna düşüb aldananlar. Onların fəaliyyətinə rəsmi nəzarət mexanizmi necə olmalıdır? Tibb məntəqələrinin vəziyyəti. İcbari sığorta sistemi kəndlərdə olan həkim məntəqələrinə də tətbiq ediləcəkmi? Məntəqələrin vəziyyəti normal tibbi xidmət göstərilməsinə imkan verirmi? Sabah səhər saat 7:45-də hamınızı ARV-də gözləyəcəyik. Verilişin baş sponsoru İtalyan məişət texnikası Bompani. Günədoğrunun xüsusi sponsoru Ailə TV, sponsoru Arganvita şampunları, təşkilatı dəstəkçiləri, Profresurs Peşə Tədrisi Mərkəzi və bizim ev Mebel Şəhəridir.